Sonda bir məsələ də var ağa. Siz istədim o barədə bir fikir bildirəsiz. Biz bir sujetə diqqətlə baxın sonra deyəcəm. Tutulmasının həbsi ilə bağlı onların valideynlərinin etirazından necə deyərək öz münasibətimi bildirmək istəyirəm. Hər halda bugünkü gündə bizim bu güc orqanlarımızda, təhlükəsizlik orqanımızda yetərincə mütəşəkkil kadrlarımız var. Və Ərsən vətənlər, bu kadrlar sizə tanış gəldimi? Diqqətlə qulaq asın, paylaşın. Həbs olunan kəslər elə belə həbs olunmur. Deməli, onun əsası var ki, kökü var ki, onlar bugünkü gündə həbs olunmuşlar. Və həmin valideynlər nə haqla onlar zamanında əgər öz evlatlarını, o vətənpərvərlik ruhunu tərbiyə eləməyiblərsə. Bu məxluq danışır Validə xanım haqqında, bu məxluq danışır Rəvanə xanım, onun qaynası haqqında, bu məxluq danışır Xavər xanım haqqında, onun qaynası haqqında ki, onlar uşaq tərbiyə eləməyiblər, düz böyütməyiblər, onlar vətən xainidirlər. Bu məxluqun haqqında bu dişidir, bu insan deyil, bu qadın deyil. Biz fikirləşirdik ki, o sujetlərdən sonra bu çıxıb efirə xalqdan üzr istəyər. Bu zərər çəkmişlər üzr istəyərlər. Çünki səhv edəmiş, qanmamış, aldadıblar bizi. Adam bir baxın, davam edir həyatsızlığını, verib məhkəməyə İlham Aslanoğlu mənim əleyhimə. Təbii ki, mənə heç bir şeyləsi deyirlər. Mənim baxımda o qədər cinayət qaldırıblar ki, dövlətə xəyanət, nə bilim, dövlət çevrilişinə cəhd. Ağızlarla eləyiblər, intepora verə bilər. O şeydir onlar hamısı. Amma məqsəd İlham Aslanoğlunu sıxmaqdır ki, güya adamı sustursunlar. Əslində baxsan Aslanoğlu da hədəf deyil, ha? Cəmiyyəti xofa salmaq üçün bu dişidən istifadə edirlər. İndi o vaxt necə istifadə edirlər, özü bilər. Yenə də istifadə olunmaqdadır bu qadın. Bunun yəqin tayfasında bir kişi olsaydı, bunun bir böyüyü olsaydı, bunu qandırardılar ki, get, üzr istə zərər çəkmişlərdən. Bunu eləmək əvəzində, əvvə qulaqsın görür, o vaxtda danışıb, sonra deyəcəm mən. Bu zaman, bu indiki halda onlar nə haqla hökumətdən, o güc orqanlarına, hərbi prokurorluqla onların azad olmasını tələb edə bilər. Onların heç mənəvi haqqı yoxdur. Və şəhid ailəsi olaraq mən bütün, yəni haqqım çatır ki, bütün şəhid ailələri adından dövlətimizdən, hərbi prokurorluqdan xahiş edin ki, onlar layiqli cəzalarını alsın. Çünki mən düşünürəm ki, onları istənilən bir halda cüzi güzəşt olunması elə bilərəm ki, o şəhidlərin qanı. Bunlar bugünkü gündə ölkəmizin bu cür çiçəkləndiyi 27 il ərzində biz ölkədə baş verən bu, necə deyirəm, tərəqqini həm iqtisadi bütün sferalarda, həm beynəlxalq sferada, həm iqtisadi sferada olan inkişaf dövründə bunlara nəd verək və bir tərəfdən də müxalifətin onların dəstəkləməsi biraz mən qəbul edə bilmirəm ki, həmin müxalifət ki, zamanında, o haos olan dövrdə biz onların da, hakimiyyətdə olan dövrdə də gördük onların idarəçiliyində, xalqa bu torpağa can yandırmaqları da hər şey göz qabağında oldu. Mən bir mənalı şəkildə deyirəm, o vətən xainlərinə heç bir şəkildə güzəşt olunmamalıdır. Əgər bugün onlara güzəşt olunsa, o zaman mən düşünürəm ki, bir bütün millət ayağa qalxar ki, bu dövlət vətən xaini müdafiəsinə nad qoymaq olar. Mən düşünürəm, onlar layiqli cəzalarını almalıdırlar. Biz şəhid ailəsi kimi, mən şəxsən onu bağışlamaram heç bir halda. İşdiz də adam açıq şəkildə bu adamları vətən xaini adlandırdı. Validə xanımın oğlunu, nə bilim, Rəvanə xanımın həyat yoldaşını, Xavər xanımın həyat yoldaşını, Aygün xanımın övladını. Bu qədər işlərində görənləri bu zərəsəymiş adlandırdı. O anaların uymanı danışır ki, o analar 5 il deyil, küsələrdə, yollarda bağların haqqını tələb edirlər. O analar bunu məhkəmə verməyiblər bu günə qədər. Adam o qədər qudurubdu ki, baxın, indi Nəmirov məhkəməsinə ərzə verib, dostlar, bunu da mən sizə göstərdim. Bir dəqiqə xahiş edirəm, bir fikir verin. Deməli, məktub almışıq. Buyurun. Nərmanov rayon məhkəməsindən Ələkbarova yeganə hacı qızı, başı Yasamal, X. Mustafayev küçəsi, ev 170. Mənə göndəriblər məktubu, Təmməsov ilə Mastanovla göndəriblər,
Yazıb lakin Məhməd Qurban Cəlaloğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 148-ci maddəsi Təmizov İlham Aslanoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 148-ci maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilməsinə dair xüsusi ittiham qaydasında vermiş olduğu şikayət üzrə məhkəmə hazırlıq icrası 10 mart sabahı, yəni 2022-ci il tarixə saat 14-də təyin olunub. Hakim də Gültəkin Əsədovadır. Mənim evimlə bağlı qanunsuz qərar qəbul edən hakim. Dostlar, ağa, siz də fikirləşirsiniz. Əgər Azərbaycan məhkəmələri hakimlər yerlərində olsalar, bəzi vətəndaşlar belə həyasızlıq eləyib məhkəməyə əsassız ərzə verə bilərlərmi? Mən o vaxtı bu qadının haqqında təhqiramiz fəal işlətməmişəm. Ümumiyyətlə, İlham Aslanoğlu heç danışmıyır. O həmişə oturur, yəni əvvəldə mən onun danışığım elədi ki, mən nə danışıram, onu özüm bilərəm. O tamam bir başa iş aparır. Hakimlər yerlərində olsa da, məhkəmə Azərbaycanda olsa, belə həyasızlıqlar olar yoxsa yox? Təbii ki, belə qanun pozuntuları olmaz. Hətta o da olmaz ki, üzr istəyirəm, indi vətəndaşdır və bu danışığı da ümumiyyətlə nə şahid ailəsinə yaraşır, nə də o baş verənlərə münasibət, nə də Azərbaycan hakimiyyətinə indiki halda belə müdafiə etməyə də ehtiyac yoxdur. Adamın yəqin xəbəri yoxdur ki, 17 dekabr 2021-ci ildə istintaq qrupu yenilənib, yeni istintaq qrupu yaradılıb. Bundan xəbəri yoxdur. Bu gün də sizin bu prosesi başlamağınızdan artıq 1 il 3 gün keçdi. Elə mi? 1 il 4 gün. 1 il 4 gün keçdi. Və bu müddət ərzində bu xəbəri yoxdur ki, bu məsələlərlə bağlı konkret olaraq işlər görülüb və hətta görülən işlərin içərisində biri də olub ki, 5 ay həbs qəti imkan tədbiri seçilmiş haqqında da, 5 ay həbs qəti imkan tədbiri seçilmiş İlham Aslanoğlu da, indi o da mən maddə ilə də tanış deyiləm filan bilmirəm, amma hər halda adam da, o şikayətçi də, Tahir də, buradan salamlayıram onu, eşq olsun o aqsaqqala, o da ərizəsini geri götürüb və sirlər də açılıb. Ortalıqdadır ki, nə tər oldu, necə tərtib olundu, adamı necə aldadıblar, necə belədir, oradan korpus komandirinin nə bilim mavini, buradan filan kəs, buradan media, oradan belə dəstək, buradan vəkil, hər şeydə belə təmtaraqlı filanlı və adam da biləndə ki, bunun bu ərizəsinə görə, boş kağızı imzaladığına görə budur və özündə təpər tapıb, cəsarətlə, qeyrətlə bu addımı atıbdır və geri durub. İndi sağ olsun İlham Aslanoğlunun azad olunmasına çaba göstərənlər. Yəqin ki, bu məsələdə siyasi iradə olmasaydı bu məsələ olmazdı. Belə deyək də, ya məruzə edəyiblər, ya da eləməyiblər, ya bütün məsələlərdən İlham Əliyevin xəbəri yoxdur. Biraz da inandırıcı deyil, amma belədir. Yəqin ki, xanımın da, bu Ələkbərova yeganə hacı qızının da bu baş verənlərdən xəbəri yoxdur. Ola bilər, bəlkə bu da elə eyni vaxtda tərtib olunub. O vaxt olubdur. Neçə ay bundan qabaq olub bəlkə. Bilmirəm, amma hər halda bu doğru deyil və bu məsələ ilə bağlı da məncə sizin də hələlik yanaşmanız bir xanım olaraq da buna doğru deyil, bunu etməyin. Mən sizdən xahiş edirəm, da özünüz bilərsiniz, edə də bilərsiniz, etmə də bilərsiniz. Haqqında belə ağır ifadələrə işlətməyə də ehtiyac yoxdur. Ən azından şəhid ailəsinə görə. Bir şəhid ailəsi Məmmədovlar ailəsidir. Rasim Məmmədov şəhiddir. Qazi qardaşımız da şəhid oldu, elə o da elə o gündən bəri neçə illərdə 27 il qaldı da, deyək ki, bu cür hərəkət oldu. Yəni bu ona görə və vətənimizə görə, xanımlığına görə bunun haqqında heç bir söz işlətməyin. Mən təvəqqi edirəm. Qalan da məsələlər indi sabahları bilinəcək. Sabah mən də gedəcəm o məhkəmədə, belə bir gedim görüm elə mən də məhkəmələrdə iştirak edeyim. Görək nə var, nə yox. İndi buraxacaqlar, buraxmayacaqlar ayrı bir məsələdir. Amma bir ayıbdır həm də. Bunu etməməlidirlər. Bunu edənlər üçün ayıbdır daha çox. Arxada durub bu işi, bu məkirli planları hazırlayanlar var. Özləri üçün elə işlər qururlar ki, güya onlar nəsə yaxşı bir iş görürlər. Yox, onlar Azərbaycan dövlətçiliyini də əleyhinədilər. Düşməndilər Azərbaycan dövlətçiliyinə, dövlətinə. O cümlədən də yarınmaq istədikləri və xidmət elədikləri, möhtərəm dedikləri İlham Əliyevin də əleyhinədilər. Mən bu qədər. Ağa, çox sağ ol. Mən bu qadın haqqında bir söz işlədəsi deyiləm. Amma bir şey bilərsiniz ki, Azərbaycan xalqı bunu bilməlidir. Şəhid arası olmaq heç kəsə qanunu pozmaqda üstünlük vermir. Yox, sözsüz. Şəhid olması olmaq, kiməsə böhtən atmaq, yalan danışmaq, kiməsə yaltaqlamaq hüququ vermir. Qətiyyən.
Adam özünü nəinki şəhid ailəsi kimi, qadın kimi də aparmış. Yəni, mən təkrar edirəm. Bu adam bu çıxış eləyib 2019-cu ildə. Biz ilk dəfə bu məsələni gündəmə gətirəndə Xanlar Vəli gözə başa düşdü ki, bunu əgər Azərfiridim gündəmə gətirsə o vaxt 2019 avqust ayında, sentyabr ayında. Deməli, burada nəsə var. Ona görə çalışıb birinci növbədə Zərər Çəkmişlər bizdən o vaxt uzaqlaşdırdılar efirimizdən bir qadının əli ilə. Arxasınca da bu adamlara çıxartdılar, başlarına danışmağa, kişili qadını danışdılar. Məsələn, mən bu danışanların arasında bir kişi də var idi. Bir gün bir nəfər zəng elədi ki, mən ona oğluyam. Xahiş edirəm, o videonu pozun, mənim dədəm ölüb. Dedim, dədən ölüb, Allah rəhmət eləsin, amma dədən səhv eləyibdi. Onu mən pozaram bir şərtlə. Sən çıxıb efirə, atanın əvəzindən üzr istəyəsən Zərər Çəkmişlərdən. Yəni, Azərbaycan xalqı bilməlidir, belə vəziyyətdə insan necə davranmalıdır. Biz xalqımıza bir əxlaq modelləri təqdim eləməliyik ki, bu situasiyada insan necə olmalıdır. Efirdə gördünüz bu adam, bu məxluq əsən vətənlər, bu yeganə Ələkbərova, hacı qızı, Yasamalda yaşayan, bu adam çıxıbdı, insanlara böhtan atıb. Onları vətən xain adlandırıb, onları ən ağır, xüsusilə ağır cinayəti ittiham eləyib. Düzdür mü? Bunun şəxsən öz əməlində 147-ci maddənin ikinci hissəsi var. Buna 5 ay iş verilməli bu qadına. Çox təəssüf ki, Validə xanım və başqaları bu günə də bu qadından şikayət eləməyiblər. Ona görə bu adamda qudrupla elə başa düşürlər ki, hə, deməli, bunlar hər şey mümkün deyilməkdə bu ölkədə məhkəbə yazar yox. Axı, əmin dələr ki, Gültəkin də qonubqayla işləyən o hakimlərdən də qonubqasını basacaqlar. Gültəkin mənim bir məsələmə baxanda faktik olaraq Kəmaləddin Heydarova katibəli elədi. Hakimli yox ha, katibəli. Nə dedi, dedi, bu elədi. Onların bütün vəsadətlərini təmin elədi Gültəkin, bizim bir vəsadətimizi təmin eləmədi. Axırda qərar verdi ki, elə qurbanın evini düz söküblər, düz alıblar onun əlindən, amma qurbanın öz evləri necə olacaq, onun kim necə qaytaracaq, verizləni deyil. Niyə? Çünki ölkədə ağa, İlham Əliyev dərəbəli möhtü yaradı və ağıllı başdı. Və necə ki, Azərbaycan xalqı bunun fərqində deyil, belə qadınlar, belə məxluqlar çox olacaqdı. Ağızlarına qədər yazacaqlar da deyəcəklər də. Bizim məsələn, mefirdə bu günləri mən niyə bu qadını bir dəqiqədə salmalıydım? Niyə bu murdar, eybəcər, şəxsiyyəsi sifətin efirə qoyub, zamanın qanını qaratmadım? Niyə? Çünki ölkədə qanı yoxdur axı. Qadın başa düşür ki, arxasında xanına durubsa, şəfaya durubsa, bu ağzı yələn danışa bilər, bu məhkəmə müdafiə edəcəkdi. Gedibdi, ərzə verir. Yəni deyirəm, özü zibil içində ola, başqasını istəyir ki, həbsələtdə tuturaq. Bilməyəm, Yasamalda bu adamı tanıyan kişilərdən, qadınadan varmı, bunun qonşusu qohumu varmı, bunu yolda görəndə üzdə tüprən varmı ki, ya filan filan. Sən gedib insanlara böhtan atmışsın, sən gedib üzr istəməlisən. Sarın çıxar üzr istəyədən əvvəldədən, sənin adın çəkilməyədi efirdə. Məsələ budur.